Əziz dostlar, gəlmişəm Vasim Məhərrəmlinin yeni evinin görməyə. Gələn kimi məni bax bu balaca it qarşıladı. Xeyirli uğurlu olsun bu evə, həmişə xeyirli işlərə gələk. Bu qonaq otağı. Can sağlığı ilə otursun. Bura evin balkonudur. Görünüşü. Burada qonaq otağı. Vasim müəllim, eviniz xeyirli uğurlu olsun, düşərli olsun. Həmişə bu evə xeyir işlərə gələk. Sağ ol Yalçın, çox sağ ol. Bugünkü Buna çəkiş. hara çəkmişsin, nə çəkirsən? Bura YouTube-adır. Ha, YouTube-a, olar. Bu günlər maşallah süfrədə zəngindir. Vasim müəllim hər zaman diqqətli ilə seçilib də. Minnətdaram. Olar.